Əvvəldən zədəm olmuyor, get-gedə özü zəifləyir. Biz də İrana ayrı malicədən ötürüm getmişdik. Orada açıq istədim yazdıram. Oradakı həkim baxdı, dedi sənin gözündə milvari suyu var, yetişib, əməliyyat olmalıdır. Əməliyyatdan əvvəl bu gözü çox zəif görürdü. Həddindən artıq, heç biz onun mirvarı suyun olduğunu bilmirdik. Adətən katarak sonrası xəstələrdə, xəstələrimizin çoxunda görmə artır. Ancaq bu xəstəmizdə bir müddət görmə yaxşı olsa da, bir müddətdən sonra görməsi azalmışdır. Həkim dedi ki, ola bilməz ki, mən milvari suyun əməliyyat edeyim, o göz görmüyor. Burada nəsə problem var. Orada həkim bizə məsləhət gördü, gedin Tehrana. Ancaq bu Tehranda əməliyyat olunur. Mən heç ora getmədim. Gəldim Azərbaycana. Biz xəstəni müayinə etdiyimizdə göz dibində görmənin tam mərkəzində sarı ləkə deyilən, başqa bir adla makula adlanan hissədə görməni, makulanın dəliyini aşkar etdik. Göz belə tutuldu ki, elə bir şeyə baxanda o baxdığın şeyə qara bir ləkə düşürdü. O ləkə imkan vermirdi görəsən ki, sən açıq görəsən. Əgər xəstə gec bizə müraciət etdikdə, biz bunu gec əməliyyat etdikdə, bizim əməliyyat uğurlu olsa belə, bəzən görmə tam yaxşı ola bilir. Xəstəmiz bizə müraciət etdiyində bir gözündə görmənin azalması və eyni zamanda görmədə bir rəng dəyişiklikləri və eyni zamanda bir nöqtəyə baxdığında o nöqtəni əyri gördüyünü bizə ifadə etdi. Əslində bu xəstəmiz bir müddət bundan əvvəl başqa bir ölkədə katarakt əməliyyatı keçirdi və katarak əməliyyatından sonra görməsində azalma ilə əslində bizə bir müraciət etmişdi. Əvvəldən zədəm olmuyor, göz get-gedə özü zəifləyir. Biz də İrana ayrı malicədən ötürüm getmişdik. Orada açıq istədim yazdıram, oradakı həkim baxdı, dedi sənin gözündə milvari suyu var, yetişib, əməliyyat olunmalıdır. Əməliyyat olundu, əməliyyatdan bir həftə normalını görmə oldu. Biz gəldik İrandan bura, Sumqayıta, bir 15 gün keçəndən sonra görmə itdi. Görmə itdi, biz qayıtdıq bir də İrana, həkimin yanına. Dedik, ay həkim, vəziyyət budur. Həkim dedi ki, ola bilməz ki, mən milvari suyun əməliyyat edeyim, o göz görməyə. Burada nəsə problem var. Orada həkim bizə məsləhət gördü, gedin Tehrana. Ancaq bu Tehranda əməliyyat olunur. Ya da Azərbaycanda klinikalar var, harici həkimlər gəlir, orada gözün əksində çəkirlər, əməliyyat deyirlər, tuta bilsəz, belə həkim tapa bilərsiniz. Biz də gəldik Azərbaycana, klinikalara getdik, gözün əksini çəkdik. Dedilər, gözün kökündə qıricadır, maye də gəlib yığılır, görmə itir. Bu əməliyyat olunmalıdır.
Bizə o siftə həkimlərdən dedilər ki, burada Azərbaycanda yoxdur belə həkim ki, bunu əməliyyat eləsin. Siz ya Tehrana getməlisiniz, ya Türkiyəyə getməlisiniz. Biz də gözləyəsi olduq. Sonra deyən oldu, adres verdi, gəldi Tural həkim dedilər. Gəldi, baxdı, yoxladı, dedi bu əməliyyatı mən eləyirəm. Biz xəstəni müxtəlif diaqnostik alətlərlə müayinə etdik və görmənin mərkəzində yerləşən, makul adlanan sahənin dəliyini gördük və əlbəttə ki, bu hal əməliyyata birbaşa göstəriş bir vəziyyət idi. Bir həftə onu müəyyən damcılarla müalicə elədilər, həftədən sonra əməliyyat elədi. Əməliyyat elədi, doktor dedi ki, bunun elə bil ki, göz çuxuru arxasında o qrizə, o dəlik olan yeri tikməliyik. O alınsa əvvəlki kimi, maye yığılmasa görmə yaranacaq. Necə makula dəliyinin yeganə tək müalicəsi bu cərrahi yolladır. Çünki biz bunun bir medikamentoz bir müalicəsi yoxdur. Yəni birbaşa biz gərək göz dibinə müdaxilə edərək o dəliyin qapanmasına nail olmalıyıq. Bizim keyfiyyətli görməyimizə səbəb görmənin tam mərkəzidir, yəni makula adlanan bir hissədir. Əgər orada hər hansı bir dəyişiklik və makula dəliyi kimi ciddi bir xəstəlik olduğu zaman bizim görməmiz ciddi bir şəkildə azalır və görmənin keyfiyyəti itir. Əsasən, xəstələr nədən şikayət edirlər? Bu xəstələrimiz görmənin, əlbəttə birinci növbədə görmənin azalması, bundan başqa görmə keyfiyyətinin itməsi, xüsusən rəng görmənin azalması və bir nöqtəyə baxdıqda o hissənin əyri, yəni məsələn, düz xəttə baxdığında, düz xətt halında deyil, əyri bir şəkildə xəstələr şikayət edirlər, bunu ifadə edirlər. Həkimə gəldikləri zaman. Yəni bu hal olduqda mütləq göz dibi, göz bəbəyi böyürülərək, genişlədilərək, yəni müxtəlif damcılarla göz dibinə mütləq incələmək lazımdır və müxtəlif diaqnostik alətlərlə mütləq müayinədən keçməlidirlər bu xəstələrimiz. Makula dəliyinin əməliyyatı vitrektomiya adlanan metodla olur. Vitrektomiya zamanı biz şüşəvari cismin, yəni gözün daxilində o bir gel şəklində olan, maye şəklində olan şüşəvari cismi biz xaric edirik və xaric etdiyimizdən sonra torlu qışanın bir üst qatı var. Biz ona daxili imtihan membran qatı deyirik. O qatı soymaqla və xəstəyə əməliyyatın sonunda gözün içərisinə qaz vururuq və xəstəyə bir həftə, bəzən bir az da bundan artıq üzü aşağı pozisiya verərək bu dəliyin bağlanmasına yardımcı oluruq.
Ümumiyyətlə, əməliyyatın uğurlu olma dərəcəsi, uğurlu olma faizi 90%-dən yuxarıdır. Yəni biz 90% xəstələrdə bu əməliyyatı uğurla edə bilirik. Amma əlbəttə ki, daha geniş dəliyi olan xəstələrdə, yəni uzun müddət, 6 ay və bundan daha artıq vaxt keçən xəstələrdə bəzən əməliyyat etsək də belə, bəzən bu dəliyi tam bağlanmır və bəzən məcbur qalırıq ikinci dəfə xəstəni bir daha əməliyyat edək. Ona görə də əgər belə bir dəyişiklik varsa bir xəstəmizdə, yəni belə bir xəstələrdə belə bir dəyişiklik göz dibində, belə bir patoloji dəyişikliyi varsa tez bir zamanda əməliyyat olmalıdırlar. Yəni əməliyyatın nə qədər uzun müddət vaxt keçirsə, xəstə əməliyyat olunmursa, əməliyyatın da uğurlu olma dərəcəsi aşağı düşür əlbəttə ki. Əgər bu xəstəmiz bizə bir az da gec müraciət etsəydi, əlbəttə ki, əməliyyatın uğurlu olma səviyyəsi, dərəcəsi aşağı düşür olacaqdı. Yəni, yaxşı haldır ki, bu xəstəmiz bizə tez bir zamanda müraciət edibdi və biz tez bir zamanda da bu xəstəmizə müdaxilə etmişik. Artıq əməliyyatın bir ayı tamamlanıb və bir aydan sonra tamamilə və aparılan diaqnostik müayinələrdə də bu özünü göstərdi. Həm subyektiv, həm də obyektiv olaraq tamamilə makula dəliyi bağlanmış şəkildədir və xəstənin görməsi ciddi bir şəkildə artıb və çox məmnundur bu xəstəmiz indiki vəziyyətindən və artıq o əvvəldə gördüyü rəng görmənin dəyişiklikləri və xətti, məsələn, bir xəttə baxdığında əyri gördüyünü bizə ifadə edir əməliyyatdan əvvəl. Artıq belə hallar yoxdur və görməsi ən azı 5-6 sıra artıbdır bu xəstəmizdə. Yəni, əlbəttə ki, bu xəstənin, mən deyərdim ki, tez müraciət etməsi ilə də bağlı bir haldır. Biz əməliyyata gələndə görmə yox səviyyəsində idi. Amma indi görür, yaxşıdır, heç bir narahatçılığım yoxdur. İndi təzə operasiyası da görməyə görürəm. İndi bu sol gözümdə əməliyyat olasıdır. Onu da Allah qoysa gələcəm, Tural həkim yenə əməliyyat eləyəcək. O doktorda bir yanaşma, bir mehribançılıq var. Mən onu hiss elədim. Elə rahatçılıqla da o əməliyyata getdi. Sağ olsun, belə həkimlər olan yerdə heç arada getmək ehtiyac deyil. Öz ölkəmiz, öz yerimiz, öz həkimlərimiz hamısından yaxşı. Minnətdarıq belə gənc həkimlərə, gedib oxuyublar, gəliblər xalqın xidmətində dururlar. İndi burdan üzr istəyirəm, Tehrana get, Fasların dilin bilmirsən, bir tərcüməçi tut, orada da sən dediyin o nə tərdisin. Öz dilindən öz dərdini həkimə deyə bilməyənə sonra çeriz-çeriz, heç bu da bir nəticə verəsi şey deyil. Elə mən minnətdaram ki, bizdə belə həkimlər var. Xala, bax görürsən, burada əməliyyatdan əvvəl, bax belə bir səndə, belə bir görmənin tam mərkəzində belə bir yırtıq var idi, dəlik var idi. Bugün artıq
təxminən bugünkü müayinəmiz təxminən əməliyyatdan bir ay sonraki müayinədir, görürsən. Və bu tam belə, bax burada belə bağlanıbdır tam, çox uğurlu bir şəkildə. Göründüyü kimi, bu tam görmənin mərkəzi tam qapanıbdır. Yəni göz anatomiyası necə olmalıdır, yəni arxitekturası gözün görmənin mərkəzi necə olmalıdır, bu gündə bəli, gördüyün kimi tamamilə bağlanıb. Yəni dəlik yoxdur və tam orası, tam mərkəz, tam bağlanıbdır. Maye də yoxdur və göründüyü kimi tamam. Burada məsəl üçün görürsünüz belə bir körpü kimi, asma körpü kimi belə bir maye yığıntısı var. Görürsünüz burada içəridə qalxmış vəziyyətdədir. Ancaq burada isə bugünkü müayinədə belə tam bağlanıbdır. Ümumiyyətlə makula dəliyi yaranma səbəbi əsasən yaşa bağlı bir problemdir. Göz içərisində bir şövari cisim adlanan bir maye var. Şövari cisim, yəni zaman keçdikcə, illər ötdükcə torlu qışardan ayrılır. Yəni əslində bir kapsul şəklində torlu qışaya yapışıq şəkildə olur və zaman keçdikcə, yaşa dolduqca bir şəxs o bizim hər kəsdə, yəni fizioloji olaraq, normal olaraq oradan ayrılır. Və bu ayrıldığı zaman bir sıra patoloji dəyişikliklər əmələ gətirə bilər. Bunlardan biri də əlbəttə ki, görmə mərkəzində olan makuladır, yəni makulanın dəliyi baş verir. Bu əsasən qadınlarda makula dəliyi kişilərə nisbətən 3 dəfə daha çox rast gəlir. Makula dəliyinin ikinci səbəb zədə ola bilər. Hər hansı bir travma nəticəsində görmə mərkəzində ciddi bir dəyişikliklər ola bilər, eyni zamanda makulanın dəliyi baş verə bilər. Bundan başqa diabet xəstələrində, şəkər xəstələrində orada yaranmış bir göz dibində bir müxtəlif bir gecikmiş hallarda bir pərdə, örtü əmələ gəlir və bu örtüyün ikincili olaraq görmə mərkəzini əhatə edirsə, oranın dartılması nəticəsində görmə mərkəzində bir makulanın dəliyi baş verə bilər. Bizim hər hansı bir göz dibində bir dəyişiklik olduğunda, yəni hər hansı bir görmə mərkəzində bir patoloji bir dəyişiklik olduğunda bu birbaşa bizim görməmizə bilavasitə təsir edir. Və çünki makulada fotoreseptorlarla zəngin olan bir hissədir və görmənin hüceyrələri əsasən bizim tam orada yerləşir. Yəni orada hər hansı bir dəyişiklik bizim rəng görməmizə, rəngli görməmizə və bizim yaxşı görməmizə təsir edir.